Göstərir radio. Diplomatlar xanımın ad gününü xatırlayır, amma yaşını unudur. Kimi nə maraqlandırır, siz onu açıb göstərəsin. Film çəksəydim, mən çəkərdim sizi. Yazıblar ki, mən ona oxşuyorum. O qədər gülmüşəm. Yox, belə dəri rəngli hindus olur. Dostlarınız çoxdur. Vəzifədən gedəndən sonra görürsünüz ki, onların sayı azalır. Xarizmatik insanlar maraqlı insanlar olur. İndi mən fikirləşirəm, mən daha çox kiməm? Mən istəyərdim. Gərək mən belə cavab verərdim. Nədən qorxmusunuz? 8 martda duxu alasan, ya nəsə belə bir ətir nəsə alasan. Evdə hazırlanan suşi yaxşı olur. Ey, ki, belə. Əsl ev sayağı, əsl ev sayağı belə yekə Bəli. Olur. Darıxmadınız. Rahat oldu sizlə söhbət eləməyə. Göstərir radio. Şənbə günü. Saat 16:30-da Real TV'de.